Uşaq pulu ilə bağlı vacib xəbər. Azərbaycanda uşaq pulu məsələsi uzun müddətdir aktual olaraq qalır. Toplulararası xəbər verir ki, hər nə qədər ictimaiyyətdə Milli Məclis səviyyəsində bu məsələ dəfələrlə müzakirə olunsa da hələlik nəticə arzu edilən deyil. Bu günlərdə isə bu məsələ yenidən gündəmə gəlib. Maraqlıdır, uşaq pulunun bərpası mümkündürmü? Günnarə Quliyeva, Əli Həsənov.